dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz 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 dostlar, evdə qalaq, ailəmizi və cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi və cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, siz də mənim kimi evdə qalaraq istədiyiniz fəaliyyətlə məşğul ola bilərsiniz. Evdə qalaq, ailəmizi və cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi və cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi və cəmiyyətimizi qoruyaq. Əziz həmvətənlər, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, cəmiyyətimizi, xalqımızı qoruyaq. Əziz dostlar, evdə qalaq, cəmiyyətimizi, xalqımızı qoruyaq. Salam əziz dostlar, koronavirusə bağlı evdə qalaq, cəmiyyətimizi və xalqımızı qoruyaq. Əziz dostlar, gəlin evdə qalaq, millətimizi, xalqımızı, dövlətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq ki, cəmiyyətimizi və özümüzü qoruyaq. Evdə qal, sağlam qal. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq. Əziz dostlar, evdə qalaq, ailəmizi, cəmiyyətimizi qoruyaq.